Salam, bugün milyonlarla pulun ölkədən qeyri-qanuni necə çıxarıldığından danışırıq. İstənilən insan öz pulunu ölkədən çıxara bilər. Pul legal yolla çıxaranda hökumət pulun hara getdiyini, necə getdiyini və onun kimin apardığını bilir. Pulun mənbəsi qeyd edilməlidir və vergisi ödənməlidir. Qeyri-qanuni pul çıxarmanın əsas məqsədi vergidən yayınmaq və vəsaitlərin saxlanılmasıdır. Məmurların ən əsas pul yuma mexanizmi xaricdən alınan məhsulun qiymətini yüksək göstərməkdir. Məsələn, A dövlət qurumu xaricdən 100 min avadanlıq idxal etməlidir və bunun normal qiyməti tutaq ki, 100 min dollardır. Həmin qurum 100 min avadanlığın alınmasına 500 min dollar xərclədiyini yazır. Beləliklə, ortada 400 min mənimsənilir. Bir də var offshore şirkətlər. Offshore şirkət vergidən azad bölgələrdə yaradılan şirkətlərdir. Məsələn, A dövlət qurumu 100 min avadanlıq almalıdır. Bunun üçün məmur elə öz yaratdığı offshore şirkətinə sifariş verir və həmin şirkətin hesabına bu avadanlıqlar üçün 500 min dollar köçürür. Bu avadanlıq ölkəyə gəlmir. Dövlət qurumu hesabat verir ki, şirkət saxtakarlıq etdi və sifarişi göndərmədi. Bununla da yarım milyon dollar büdcədən silinərək məmurun xarici hesabına köçür. Kredit almaq yolu ilə də pul silmək dəbdə olan üsullardan da. Məmur xaricdə şirkət açır, həmin şirkətdən kredit alır, halbuki verilən kredit məmurun elə öz puludur. Sonra yüksək faizlə dövlət qurumunun büdcəsindən öz şirkətinə kredit borcu qaytarır. Nəticədə həmin dövlət qurumunun mənfəəti olmur, borcu çox olur və beləliklə vergidən yayınır. Dövlətə çatan vergi gedir məmurun öz şirkətinin hesabına. Offshore şirkətlər ona görə yaradılır ki, onların izlənməsi mümkün deyil. Əksər hallarda bu şirkətlərin kimə məxsus olduğu bilinmir. Vergi Nazirliyi də bu barədə məlumat əldə edə bilmir. Çünki bəzi ölkələr məlumatı bölüşmürlər. Hələlik.